Abuş Ukraynaya hücumlarına görə Rusiya ilə ticarət əlaqələrini dayandırıb. Qafqazinfo xəbər verir ki, bu barədə Abuş prezidenti Joe Biden bildirib. Biden Rusiyanın Dünya Bankı və Beynəlxalq Valyuta Fondundan kömək almasına mane olacaqlarını deyib. Rusiya iqtisadiyatını demək olar məhf etmişik. Moskva birjası 2 həftədir açılmır, çünki açılanda çökəcəklərini bilirlər. Abuş lideri Rusiyaya qaqol və dəniz məhsulları idxalını da dayandırdıqlarını qeyd edib. O Azad Dünyanın Putinə qarşı birləşdiyini vurğulayıb. Hər gün beynaxaq şirkətlər bir-bir Rusiyadan çəkilir. Biden əlavə edib ki, abş Putinun Ukrayna qalib gələcəyini düşünmür. NATO-nun Rusiyaya qarşı müharibəsi 3-cü dünya müharibəsi ola bilər. Sizləri Assara və Leri dağlarında yüzlərlə dağ çiçəyinə yetişdirilən 100% təbii arıçı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.